Mingəçevirdə qətl törədilib. Ölkə TV xəbər verir ki, şəhərin Aydın Məmmədov küçəsi 11 ünvanda 3 nəfər arasında dava düşüb. Nəticədə 1960-cı il təvəllüdlü Rizvan Məmmədov və onun dayısı, 1955-ci il təvəllüdlü Eldar Abbasov döyülüb. Ağır xəsarətlər alan hər iki şəxs xəstəxanaya çatdırılsa da, onlardan Eldar Abbasovun həyatını xilas etmək mümkün olmayıb. O, aldığı xəsarətlər xəstəxanada dünyasını dəyişib. Bildirilib ki, naməlum şəxs küçədə dayı və bacı oğluna yaxınlaşaraq onlardan siqaret istəyib. Onlar həmin şəxsə bir ədəd siqaret veriblər. Lakin o bütöv qutunu tələb edib. Nəticədə onların arasında mübahisə düşüb. Hazırda hadisəni törədən şəxsin kimliyinin müəyyənləşdirilməsi və saxlanması istiqamətində tədbirlər görülür. Faktla bağlı araşdırmalar aparılır.